Değerli dostlar, hoş gördük sizleri bayram ərəfəsində. Bu gün çox təcili formada satışı bir neçə gün ərzində zəruri olan 80 kvadrat, 3 otaqlı, super təmirli şəxsi evi çox ucuz qiymətlə satışa çıxardıran. Yerləşdiyi yer, mərkəzi ərazi olduğu üçün bütün ictimai yaşa obyektlərinə, məktəb, baxca, dayanacaq, zəruri olan hər yerə yaxındır. Gəlin ilk öncə tanış olaq bu evlə, bilək, ətraflı söhbət nədən gedir. Qarşıda gördüyünüz bu qapı, əsas giriş qapısı, əsas qapının evə daxil olduqda dəhliz, solda evin mətbəx sahəsi nəzərdə tutulub. Gəlin başlayaq bir-bir otaqlarla tanış olmağa. Demek, değerli dostlar, bu günə bu ev için qiymət təyin olunub 47.500 manat. Bəli, 47.500 manat. Ha, və hal-hazırda da təmirə aid heç bir xərc yoxdur. Onu da qeyd edim ki, ev əşyasız vəziyyətdə satılır. Evdə qalacaq istilik sistemi və kondisioner. Qalan bütün əşyalar götürüləcək satılarkən. Burada da evin yataq otağıdır, bu da sonuncu otaq. Hər bir pəncərələrin qarşısı açıqdır, hər hansısa bir maniyyə yoxdur. Xırdalan şəhərini tanıyanlar bilər, 3 nömrəli məktəb, texnikoma çox yaxın bir məsafədə yerləşir. Dayanacaq marşrut hər bir yerə də yaxındır, dəyərli dostlar. Gəlin həyəti ilə də tanış olub videonu yekunlaşdıraq. Xırdalan şəhəri, 3 nömrəli məktəb, texnikoma yaxın bir ərazi. Yerdən də hardasa bir 5-6 daş kürsüdədir. Demək, burada evin sanitar qovşağıdır. Rahatlıqla sanitar qovşağını evin daxili hissəsinə əlavə etmək olar. Ərazidə qaz, su, işıq bütün kanallar daimidir. Mərkəzi kanalizasiya sisteminə qoşulub. Dəyərli dostlar, çəkdiyimiz bütün əmək və əziyyətin hamısı sizlərin daha yaxşı mülk ev sahibi olması üçündür. Qiymət 47.500 manat. Sağ olun, salamat qalın.